Hörmətli izləyicilərin, Ərdəbil küçəsi 2-dəyik. Xəstə vətəndaşımız var. Bugün gəldik ona yardım edək. Bugün çox insana yardım edəcəyik. Amma bunu yardım etməyimizi paylaşacağım. Çünki bu ailəyə həqiqətən də paylaşmaq dəstəyə ehtiyac var. Assalamualaikum, gəlmə yola. Hoş gəlmişsiniz, hoş gəlmişsiniz. Allah razı olsun. Bunu şeyini qardaş verir, bunu dərmanı. Qarşı qardaşa gözlərinə qoyur. Aha, anlaşamızı sağ olasın. Gəlməyimi çəkməyin məqsədi oldu ki, bax, bu qardaşdır. İndi adamlar var, baxıblar Facebook-da. Siz nə əlaqə saxlayacaqsınız? Nömrəmizi gəlib paylaşacağım. Yenə də telefon nömrəmizi bir başa nə əlaqə saxlayacaqsınız? Xahiş edirəm, bu ailəyə doğrudan da dəstəyə ehtiyac var. Maalesef ona yox. Heç kim yox. Bir bakısı var, başımda üç tərəf var. Bir də xəstə anası. Baxın, bunu bu hala salamazam. Ola bilər məhkəmələrdən qaçsın, yayınsınız, özləsin. Amma yadında saxlasın ki, Allahın məhkəməsində heç vaxt qaçmayacaq. Vicdan olsun, gəlib bu qardaşı deyilsin. İnsanlarımızdan da xahiş edirəm, vətəndaşlarımızdan dəstək olsunlar bu qardaşı. Bacı, buyurun. Heç olmasa cavanlığına görə xahiş edirəm, kömək eləsin. Yaxşı qardaşlardan, yaxşı bacılardan. O da yaşamaq istəyir, həyatını sürmək istəyir. Çünki çox sürüm çəkir də, inan Allaha ki, kürəyə yarı olur, ayaqları yarı olur, yatakta yatmaqdan. Qubalarımız, Azərbaycan xalqı, tövbə kişilərimiz. Allah bu qardaşı canını sağ eləsin ki, gəlib çəkiliş edir, gəlib şeydir, nəzarət edir. Çox sağ olsun. Vaxt tapıb, əgir, kanalı. Dedim, bunu asobu çəkin, nümayiş etdirim ki, qardaşı. Təsdiq olsun. İnan Allaha, böyrəyini qanı hindindi bir əlcəsi oldu da dəhşətli dərəcədə gəlirdi. Dünənləri biləsən, nə gündə idi. Bunu çimizdirəndə bir halı zadır istəşdi, bizəlikcə çimizdir. Bu həkimlərdən, qəşəng insanlarımızdan xahiş edirəm ki, gəlsinlər birbaşa. Nömrələrini də qoyacağım əlaqə nömrəsini. Dəstək olsunlar bu qardaşa, vətəndaşımızdır. Bu qardaşı mən köhnə o vaxtlar, qəzaya köməkdə qabaq tanıyırdım. Çox gözəl, dəyərli, mərifətdə olan idi. İndi Allah işlidə adamın başına gəlir, hadisədir. Həlbət ki, qurban olmalı. Xahiş edirəm, kömək olun qardaşa. İnşallah bacı, ümid edirəm ki, yaxın günlərdə sizin əlaqə saxlanacaq, sizə dəstək olunacaq. Allah canınızı sağ olun. Sağ olun. Siz gəlib dəyirsiniz, edirsiniz. Vaxtım olar, hər gündə gələm. Valla, Allahın nəzərinin altında olasınız. Narahat olmuyor, hər şey yaxşı olacaq. İnşallah. Əzizə Əlinin belə bir hədis var. Deyir ki, cənnətin qapısı kasıblardan keçir. Həlbət ki, kasıb həmişə məhər olan şeydir. Allah köməyiniz olsun. Sağ olun bacı. İnşallah sağlar. Şəfalar diləyirəm. İnşallah. Allah canınızı sağ olasın. Gələn ayaqlarınız var olsun qardaşım. Çox sağ olun.